Azərbaycanın İtaliyadakı səfirliyinin mədəniyyət mərkəzində Dirçəliş başlanğıc kitabının təqdimatı olub. 15 iyul tarixi Azərbaycan Ölkəmizin İtaliyadakı səfiri Rəşad Aslanov kitabın təqdimatının Azərbaycan üçün əlamətlər günə, milli qurtuluş gününə təsadüf etdiyini bildirib, diqqətə çatdırıb ki, bu il Ümumi lider Heydər Əliyevin andan olmasının 100 illik yubileyi qeyd edilir. Təqdimatı keçirilən Dirçəliş başlanğıc kitabı da Azərbaycanın işğaldan azad olunmuş ərazilərində aparılan bərpa və quruculuq işlərinin necə həyata keçirilməsindən bəhs edir. Çıxış edənlər ulu öndər Heydər Əliyevin xilaskarlığ müssiasından, müasir müstəqil Azərbaycanın inkişafı istiqamətində əvəzsiz xidmətlərindən danışıb. Qeyd olunub ki, Azərbaycanın bugünkü inkişafı, iqtisadi uğurları, ordumuzun gücü məhz ümumi liderin uzaqgörən siyasətinin nəticəsidir. Bildirilib ki, Dirçəliş başlanğıc kitabında hazırda Qarabağda sürətlə aparılan yenidən qurma və bərpa bu prosesi, həmçinin əzəli torpaqlarımıza qayıdış öz əksini tapır. Evet, çünki o proses bu da davam edir. Hətta bir Hı. aydan sonra növbət kitabını çapə göndərilir. Müzik